Füzuli rayonu Horazi kasabasının bu kaçkın düşmüş 1993 yılından məlum səbəblərdən. Hal-hazırda kimi bütün ailəm üzvlərimlə birlikdə Bakı Dövlət Universitetinin 8 yataqxanasında məskunlaşmışam. Oğlanlarım hər ikisi ailəlidir, övladları var. Bütün sənədlərlə, hüquqi sənədlərlə hər ikisi ayrı təsərrüfatlar, ayrı ailədirlər. Hətta çörək pullarının kartları da ayrıdır. Sadəcə olaraq əlacsızlıqdan, çarəsizlikdən, imkansızlıqdan yataqxanada bir yerdə məskunlaşmışıq. Və daim də burada qeydiyyatda olmuşuq. Bakı Dövlət Universitetinin yataqxanalarını köçürmək üçün Qaradağ rayonu Müşvəyə qəsəbəsində Cənab Prezident İlham Əliyev qaçqın və köçkünlərin mənzil şəraitini yaxşılaşdırmaq üçün 1440 ailəlik mənzillər tikdirib istifadəyə vermişdir. Hört ayından köçürülmə başlamasına baxmayaraq, hal-hazıra kimi 6 aydır bizim ailəmiz və bizdən də başqaları pulumuz olmadığına görə qalmışıq burada. Bizə ev vermirlər. Çünki gəlib yerlərdən maraqlansanız bilərsiniz, Əli Həsanov və onun köməkçiləri, ətrafındakılar qaçqınlara evləri puluna satırlar. Bu faktdır. Kənardan gətirilər, gəlsinlər, mən onu özüm şəxsən də bütün qaçqınlarla görüş keçirsələr, özləri hər bir şeyin şahidi olarlar və mən onları hamısını təsdiq eləməyə, sübut eləməyə hazıram. Küllü miqdarda 700-dən yuxarı ailə köçürdü burada. Ən aşağı qiymət 2000 manat oldu. 3000-də oldu, 4000-də, 5000-də, hətta 10000-ə də iki otağı satdıqlar oldu. Elə ən aşağı qiymətlə götürürəm 700 ailənin 2 dəfə 7-dən 14. Milyon yarımdan yuxarı burada pul yığılıbdır. Bu pul hara gedir, kimə gedir, nə üçün gedir? Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva, bütün dünya ölkələrində televizorda baxırıq. İmkansızlar üçün, əlacsızlar, kimsəsizlər üçün gözəl şəraitlər yaradır, uşaq evləri tikdirir. Bizdə isə qaçqınlar komitəsi qaçqınlara dövlət vəsaiti hesabına tikilən evləri, mənzilləri puluna satırlar. Bizim kimi pulsuzlar da qalmışıq burada. Biz 3 ailəyik, 9 nəfərik. Bütün köçürülənlərin hamısını ailə tərkibinə uyğun mənzillə təmin etdilər. Hətta heç bir sənəd tələb etmədən. Hansı ki, mənim əlimdə bütün bu sənədlərim var. Oğlanlarım, hər ikisi dediyim kimi ayrı-ayrı ailədirlər. Və bir də biz. Biz 3 ailəyik. Həyat yoldaşım mən və oğlanlarım, hər ikisi ailəlidir. 3 ailəyik. Bizə isə 4 otaqlı mənzil təklif edirlər. Biz 3 ailə, 4 otaq. Mənə deyir ki, Elman İsmailov, İndiyə qədər necə yaşamısınız? İndiyə elə yaşayın. Bu niyə biz belə yaşamalıyıq görən? Biz ömrü boyu elə belə zülm çəkməliyik. Cənab Prezident, sizə səslənirəm. Mehriban xanım, Heydər Əliyev Fondunun Prezidenti, sizə səslənirəm. Çünki dəfələrlə lazımı ünvanlara və sizə, Cənab Prezident İlham Əliyev cənablarına, Mehriban xanıma, sizə şəxsən dəfələrlə telegrama, məktublar yazdığıma baxmayaraq, məktublarım, ərzələrim, telegramalarım heç biri sizə çatdırılmır. Çünki Qaçqın.com-un sədri Əli Həsanov, başnazirin madimi Əli Həsanov olduğuna görə bizə qarşı zorakılıq edirlər. Ona görə də məktublarım, şikayətlərimin heç birinə baxılmır. Sizə səslənirəm. Baxın, görün. Heç olmasa şəkilinizə baxın, bizə cavab verin ki, bax, biz əlimiz çatmır. Xahiş eləyərdim ki, elə bir asan xidmət növdə yaradasınız ki, bizim kimi insanların, problemli insanların səsini eşidə bilərsiniz, harayını eşidə bilərsiniz. Sizə sözlərimiz çoxdur. Çünki sizə yalancı məlumatlar verirlər. Həqiqəti söyləmirlər düzgün. Bizim kimilər isə qalır kənarda. Xahiş edirəm, bizim səsimizi eşidəsiniz, səsimizə səs verəsiniz. Azərbaycanda məmur özbaşınalığından yaşamaq mümkün deyil. Əlacımız olsa buradan baş götürüb gedərik. Çünki bizi çox incidirlər, hədsiz dərəcədə. Belə ki, 20 ildir ermənilərin törətdiyi əməllərin zülmü çəkirik. 6 aydır isə Qaçqınlar Komitəsinin başda Əli Həsanov olmaq şərti ilə onun ətrafındakı olan məmurlar, Qaçqın.com nümayəndələri bizə qarşı haqsızlıqlar edirlər, ədalətsizliyə, özbaşınalıq zorakılıq edirlər. Belə ki, Cənab Prezident İlham Əliyevin sərəncamı göstərişi əsasında 1400 Müşvəqat qəsəbəsində, Qaradağ rayonu Müşvəqat qəsəbəsində 1440 ailəlik mənzillər tikilib istifadəyə verilməyinə baxmayaraq, bizim kimi pulu olmayan qaçqınlar isə qalıblar burada.
Böyle ki, kötülenlerin gelip nümayende gelseler, kimse inandığınız bir adam gönderesiniz, gelip kaçkınlarla görüş geçseler, yerlerde, Müşvevat kesebesinde ve benim kim insanlarla, bir daha dediklerimle de artıklarını şahit olarsınız. Bizim pulumuz olmadığına göre kalmışız burada. Biz üç aileyiz. Oğlanların, iki aileli oğlanların bütün hukuk senetlerle ayrı ayrı ailediler. Hatta çörek pullarını karşından beriler. Ve hayat yoldaşımla ben. Bize bütün benim yerli hem yerlilerinin hamısının Horaz kesebesinden olan Bahçı şehrinde, o cümleden Bahçı Devlet Üniversitesi'nin yatakhanasında 18 aileni aile üzülerin terkibine uygun meskunlaştırdılar, menzille temin ettiler. Bize ise 3 aileye 4 otaklı menzil teslim edildiler. Bu bizi gani etmiyor. Çünkü dediğim gibi hiç kötülemlerden o senedi talep edemediler. Belki de hiç o senet yok diyor. Hansı ki benim hukuki senetler var elimdeki oğlanlarım ayrı ailediler. Biz 3 aile 9 neferik. Bize ayrı ayrılıktan menzil verilmeyeni karşı ederiz. Böyle ki televizyonda bakırız görürük. Mehriban Hanım Elyeva bütün dünya ülkelerinde kaçkın köçkünler için, kimsesizler için, elasızlar için, kimsesiz uşaklar için güzel şeraitler yaradır. Her cür menziller dikir. Ne lazımsa onlar için gayrı gösterir. Bizde ise eksine kaçkınlar için dikilen menzilleri kaçkınlar komitesi satır. Küllü miktarda pul elde edirler. Şahsen buradan Bakı Devlet Üniversitesi'nden 700 aileden yukarı aile götürülmüştür. Aşağı meblağ 2000 olur. 3000, 2000, 3000, 4000, 5000, hatta 10.000'e de, iki otağı 10.000'e de satırlar çoklarına. Gelip baksanız yerlerde onu bir daha özünüz tesliğini taparsınız. Bizim ise pulumuz olmadığından dediğim gibi kalmışız burada. Buradaki yığılan pulu harici ülkelerdeki kimsesizler için böyle şerait yaradıldığı harda. Bu kaçkınlardan, 20 yılda zulüm çeken kaçkınlardan, 20 yıldır dediğim gibi Ermenilerin törettiği emelin zulmü çeken, indi ise kaçkınlar komitesinin bu haksızlıkların zulmü çeken kaçkınlardan bu kadar ki pul yığılır. Bu pullar hara gelir, kime gelir, ne için yığılır buna bir cevap veren yoktur. Hayır şeylerim, sesime ses veresiniz, eşitirsiniz beni. Sizden çok tevekkü ederim. Yine tevekkü artık derecede hayır şeylerim, sesinizi eşitin. Çok yerlere telgrama mektuplar yazmışım. Dediğim gibi bizi eşiden yoktur. Hayır şeylerim, bizim sahibimiz sizsiniz. Size inanırız, size güveniriz. Bu derecede haksızlıklar olmaz. Yerlerde bizi incidirler. Sizle halk arasında büyük uçurum yaradırlar. Bu ne demektir? Niye bunların karşısını almıyorlar? Kim almalıdır bunların karşısını? Ne olur başnazirin mağdur olanda böyle haksızlıklar olur. Biz ne inemeliyiz? Hara göçek edip başka bir ölçüye? Kaş yeleme gel bize Azerbaycan'da yeri yoksa bizi başka devletlerin birinde sığınacakla temin ederiz seni. Hatta Merkez Seçki Komisyası'nın kaynak hattı var. 115 yazıplar ki bu hattı problemlerinizi zengelip diyebilirsiniz. Bugün neçe defalarla evden zengelemişim MSK'ya, Merkez Seçki Komisyası'na, 115 kaynak hattına. Hiçbir zeng gelir, hiç trubkanı kaldıran da yok ki biz derdimizde. Demek istedim ki onlara ki gören biz kaçkınlar ses verme hükmümüz var. Biz vatandaş sayılırız Azerbaycan'da. Çünkü kaçkınlar komitesi bizi adam saymır. Saysa bizi koymaz bu kışın gününde. Körpe uşaklarına kalmışız. Bak gördüğünüz gibi bu yatakhanaları kötürdüler. Gettiler ne çay bu Ramazan bayramında. Cemaatin ışıklarında, sularında kestiler. Burada destemaz alıp, oruç tutup namaz kılanlar var. Hatta destemazını almaya, iftarın açmaya su da tapmadı. Kranı sökerdiler, cemaati evde yaşaya yaşaya uçurdular, tövdüler başına. Ermeniler elediği hareketleri bunlar dilediler. Cemaat korkusundan kaçtı, dağıldı, geldi. Bak hal hazırda ben 8 sayılı yatakhanada kalıyorum, buradan danışıram. Kaçtılar, geldiler, gelip görebilirsiniz. El acıtları olmadı, korkularla hamısı geldi, yığıştı 8 sayılı yatakhanaya. Bunu neyin yer, kime değil, hara değil? Bizi bir kömehlik gösterin. Burada bize yer yoksa çıkart gider, bizi kötürün, gider başka ülkelerin birine sığınacak da falan. Hayır, yerlerim bize kömehlik edersiniz.